Salam, hər vaxtınız xeyir. Sağlamlıq axtarışında Tahirə ilə kanalının dəyərli abunəçiləri bu dəfə sizinlə. Baxdım, gördüm ki, o qədər mənə suallar gəlir ki, bəs Tahirə xanım, biz kotleti sevirik. Necə edək, kotlet də bişirək, dietik kotlet, dietik kotlet. Bax, bu günlərim sizə dietik kotlet hazırlayacağım. Çox dadlıdır və ləzzətlidir. Siz də nuşucan edərək arıqlayacaqsınız. Deməli, dietik kotletə nələr vurulur? Dietik kotletə ət götürülür, dana əti, yağsız dana əti. Bir nəfər üçün bir ədəd soğan, təxminən bir nəfər üçün 2-3 tikə ət, dana əti, bir yumurta, bir ədəd markov yaxud balaca çuğundur, bir xörək qaşığı ya 1-2 xörək qaşığı süd, istədiyiniz qədər də göyərti. Yaxşı olar ki, kimin zobu varsa şüyüddən istifadə eləsin. Zobu olmayanda keşniş, şüyüd, cəfərdən istifadə edə bilər. Ümumiyyətlə, diyet zamanı cəfərdən bol istifadə edin. Çünki cəfəri çox gözəl piylərin ərinməsində kömək olur. Piylərin parçalanmasında, ərinməsində kömək edir. Və bir də götürəcək Gerkules. Hazırlığa başlayaq. Bax, bu dietik kotlet, ümumiyyətlə, kim Azərbaycan mətbəxindən kənara çıxmaq istəmirsə, məsələn, bəzi adamlar deyirlər ki, bir çox dietoloqlar fərqli-fərqli qidalar əcnəblərə uyğun, əcnəblərə aid yeməklər bizə verirlər, biz onu yeyə bilmirik filan. Bax, kim Azərbaycan mətbəxinə düşkündüsə, kim ağız-damaq dadını dəyişmək istəmirsə, bu kotlet əsl onların yeməyidir. Ümumiyyətlə, mən çalışıram ki, diyetlərimdə, necə deyirlər, mən də ağızda, damaq dadıma düşkün insanlardanam. Mən də Azərbaycan mətbəxini çox sevirəm. Ona görə də Azərbaycan mətbəxindən kənara çıxmıram və Azərbaycan mətbəxinin üzərindən diyetlər edirəm. Çalışıram ki, Azərbaycan mətbəxində olan yeməklərin dietik variantını sizə təqdim edeyim. Bax, bu kotlet əsl sizin yediyiniz yemək olacaq. Gəlin, hazırlayaq. Əti götürürük. Üzərinə soğan doğrayacağıq. Soğanı xırda-xırda doğrayırıq. Sonra göğərtini xırda-xırda doğrayırıq. Ümumiyyətlə, dostlar, göğərtini yuyarkən yaxşı olar ki, indi bilirsinizsə, lap yaxşı, bilmirsinizsə, göğərtini yuyarkən yaxşı olar ki, bir 10 dəqiqə sodalı yaxud sirkəli suda saxlayın. Göğərtinin köklərin arasında əgər qurt yumurtaları varsa, onlar məhv olması üçün sodalı suda yaxud sirkəli suda qalsa yaxşı olar. Deməli, bir orta ölçüdə bura çuğundur rəndədən keçirdəcəm. Əgər bir nəfər üçün bişirirsinizsə kotleti, 3-4 ədəd bişirirsinizsə, buna para çuğundur bəs edər. Amma bir neçə nəfərlik bişirirsinizsə, bir orta ölçülü çuğundur götürürsünüz. Çuğundurun əvəzinə yer kökü də istifadə edə bilərsiniz. Sonra bura Gerkules tökürük. Təxminən 2-3 xörək qaşığı Gerkules tökürük. Və Gerkulesin üzərinə 2-3 xörək qaşığı süd tökürük. Və bir ədəd yumurta. Zövqə görə duz əlavə edib qarışdırırıq. Hə dostlar, əti yaxşı yoğurduqdan sonra
Bura diqqət etmək lazımdır. İndi necə qızartmalıyıq? Əgər siz hazırda diyetdəsinizsə, tefal jarınıqda qızardacaqsınız. Təxminən 1-2 xörək qaşığı zeytun yağı tökürsüz tefal jaroniqa və o jaroniqda qızardırsınız. Niyə görə tefal jaroniq? Çünki tefal jaroniqa az yağla qızartmaq mümkündür. Amma artıq istədiyiniz çəkiyə gəlib çıxmışsınızsa, tutalım ki, məsələn 100 kilo idiniz, 3-4 aydan sonra gəlib istədiyiniz 60 kilo çıxmışsınız və az yağda qızardıb yiyə bilərsiniz. Ənənəvi qaydada kotletləri əlimizdə formaya salıb, yağın içinə qoyuruq. Kotletə çoğundur vurduğumuza görə nisbətən mən belə baxıram kamerada kotletlər qara görünür, belə reallıqda qara görünmür, tünt rəngdə görünür. Amma elə görünür ki, yanıqdır. Çoğundur vurulduğuna görə belə görünür. Amma siz istəsəniz daha göyçək kotletlər alınması üçün markov da vura bilərsiniz. Kimin qanı aşağıdırsa çoğundur vursun, kimdə qan problemi yoxdursa markov vura bilər. İndi şəhərdə yaşasanız da təbii kənd məhsullarına daha yaxınsınız. Daha kənd məhsulu adı ilə saxta kimyəvi qatqılı iynə dərmanla yetişdirilmiş mallar almamaq öz əlinizdədir. Bunun üçün 051-383-6163 və 050-724-4388 nömrələrinə zəng etməyiniz kifayətdir. Sizə təqdim etdiyimiz məhsullar Tovuzun Əyyublu kəndində öz təsərrüfatımızda təbii qidalarla tərtəmiz su ilə yetişir. Buna görə də hər bir məhsulun dadı, ətri tamamilə fərqlidir. Ən əsası, bu qidalar həm də sizin sağlamlığınızı qoruyur. Təbii kənd məhsullarına daha yaxın olun ki, cürbəcür xəstəliklər, viruslar sizdən uzaq qaçsın. Həm ağzınızda da gəlsin, həm də canınız sağlam olsun. Təzə ətdən tutmuş, ağartı məhsuluna qədər Bakıya çatdırılma var. İndidən nuş olsun.